Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsinin əməkdaşları tərəfindən müxtəlif hüquq pozmalara qarşı sentyabr ayı ərzində həyata keçirilən tədbirlər zamanı Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə axtarışda olan 14 nəfər saxlanılıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində isə 5 nəfər tutularaq istintaqa təqdim edilib. Onlardan 5 kilogramdan artıq metamfetamin və marixuana aşkarlanıb. Əməliyyat yolu ilə bir nəfərdən Makarov markalı tapança aşkarlanıb. Profilaktik tədbirlərlə isə vətəndaşlar tərəfindən müvafiq sənədləri olmayan 4 ədəd tüfəng təhvil verilib. Mülki öhdəlikləri yerinə yetirməyən 29 şəxs müəyyən edilərək adiyyat üzrə təhvil verilib. 14 inzibati icraat üzrə talama hadisələri törədən şəxslər barəsində də tədbirlər görülüb.